Fakat onu diyə bilirəm ki, nə zaman içimin bunu getirəcək. Yəni siz yani, orada ümumiyyətlə, orada iqtisadi durum, millətin əsas mövqeyidir bu. Millət necədir, nə düşünür? Millət, ola bilsin ki, siz hansısa, ya indi danışçısınız, danışqaha gedirsiniz, iş karmənsiz, idarəyə gedirsiniz, heç evdarsız, mağazaya girirsiniz, hər halda ünsiyyət var millətlə. Millət mühümdür, millətin durumu, vəziyyəti necədir bu durumda? Bəli, mən özüm karməndəm, təəssüfən, nəzi bilə ərz edeyim. Bir gün təqribən, bir ay bundan qabaq, netinə karkonağımızın işdən elədilər. Fəqət nə mənə bütçə yetişənmirdi, hüquq verənmirdi. Bizim öz hüquqlarımızda təqribən bir 30 tümənza kəsir oldu. Tərkul deyə bilirəm ki, zinnicimiz iftizadır. Yox, indi hüquqla necə kesinirsiniz? O hüquq sizi qane edir ya yox? Hüquq üçün iftizadır, iftizadır. İndi evlər edə olub ki, məsələn, kirayə mən verirəm. Ay başı mən gətirəmirəm. Şuama məsələn bir dənə libas ala bilirəm, ikimizin alamıram. Mədarislər ki, o qədər bahaladır. Məsələn, mən şəxsi məsələn, bir mədarisə qoyamıram, ya bir dənə müəllim tutamıram. Gününü məsələn, bir 20 minlə mən verəmirəm. Hüquq da ki, məmuli bir hüquq, 340 tümən. Kursantından, hala hər nəndən yetişir 600 tümən. O da mən bu vəziyyətdən ki, məsələn, çürək bu qədər bahadır. Mən ucuzlu bir şey sizə deyirəm. Çürək ki, bizim keşfərdə bu qarxıb, yağ ki, bu qədər qarxıb. Cəmaat nə cür geçinir Allah bilir. Mənim özüm ki, şəxsən karməndəm yetirəmirəm, ay başını yetirəmirəm. Görürəm ki, məsələn, nə qətən kəsirim var, nə qətən, məsələn, ətrafa borcum var. Mütəəssifanə, xob, bilməm nə zaman ki, məndə bu mərahildə yaşayacaq və ya məcburluq bu yaşamağa, onu da bilmirəm. Fəqət onu deyə bilirəm ki, iqtisad əslən yoxdur bizdə. Tamam, bir dənə uşaq kapşənəsə bərabər qiymət qoyublar indi. Bir dənə xırdə başmadı, bərabər qiymət qoblar deyə nə dedilər, dolar qalxıb, təhrim nə? Hələ bilmirəm, bizdə bunlar nə qətən gedirəcək, bir dənə taksinə götürməyə deyib, təhrim nə? Pulu da bərabər eləyib. Xub, mənim hüququm nə deyirəm, sabitdir, mən edəmirəm, yetirəmirəm. Vəli xub, deyirlər ki, bu da bizim müşkülümüzdür, damənin müşkülüdür, damədə bilmirəm ki, indi ekranda gördüğüm kimin, məsələn, atla, xüsusi arabalarla, zatda görürsəm, şokda oldum. Ağlamam, tutamadım. Niyə biz gəlib bu vəziyyəti yaşayaq? Nə bizdən hökmümüz var? Niyə gəlib biz bura yaşayaq əslən? Bizdə xub intizamımız var. Hər dövlət kimin gəşək yaşayaq, hər kəs kimin istədiyimiz xəstələrimizə yetişəyək. Vəli mütəəssifanə məhkumuq və məhkum da qalacaq. Və heç inanmıram ki, məsələn, iradığımız bizə sonra bizə qayıdə, ya məsələn, bizə də ola biləmizə. Fəqət onu bilir, deyə bilirəm ki, biləyizə ömrümüzün axırına kimi bu səfalətlə yaşayacaq. Onu deyə bilirəm. Məmnunum. Təşəkkür edirəm xanım, çox sağ olun, zəng elədiniz, minnətdaram sizə. Bu sual təkcə sizin üçündür, bu sual bütün İran üçündür, orada yaşayan insanlar üçündür ki, belə bir durumda, belə bir vəziyyətdə biz nə etməliyik, nə eləyəcəyik, bizim aqibətimiz hara gedəcək. Amma çox təəssüflə mən demək istəyirəm ki, əlbəttə biz çox ona görə təəssüf ki, yanır, ürəyimiz yanır. Orada insanların halına ki, orada durum yaxşı olmayacaq və hər şey yaxşı istiqamətdə cəryan etmir. Yəni, o fəlakətin üstünə fəlakət gələcək. Bu da hamısı, həman bu Xamenei, ətrafı, bu inatkarıq, dirənişin nəticəsindədir ki, yəni, bunlar dirəniblər, qərbinə, kəlləkəlliyə qoyublar, boş bir inatkarlığın üstündə. Onun üçün də milləti, yəni qurbanlıq verirlər, günüz gün ortaçağı, açıq aydın. Amma bunun ömrü uzun sürsə də bir gün gələcək, zaman gələcək, düz də ola bilsin ki, bir nəsil qurbanlıq keçsin. Amma vaxt gələcək, zaman gələcək ki, ən azından yəni evladlarız, balalarız, yəni bəlkə bu ölkədə, o məmləkətdə bir ağ gün görsün, rahat yaşasın. Həyat nə üçündür? Dünya nə üçün yaranıb? Dünya, yəni insanlar heç kim dünyanı tutub getmir. Yəni insan yaşayır, doğulur, insan kimi yaşasın, adam kimi yaşasın, rifahda yaşasın. Onlar rifahını, onun ancaq dövləti təmin eləyə bilər. Dövlət yanlış bir başçı milləti uçuruma sürüklər. Məsələ, Bəşar Əsəd. Bəşar Əsəd əgər ağıllı bir sərkərdə olsaydı, bir başçı olsaydı orada, indiyə qədər 30-35 min insanın ölümünə səbəb olmazdı və bu qədər viranələr, dağıntılar, bu qədər, yəni ölkənin düzəlməyə Allah bilir nə qədər zaman aparar. Ona görə ağıllı adamlar ölkələrini yaxşı idarə edirlər.
bu günlər təəssüflər olsun ki, İranın başında duranlar ağılsızlardan ibarət. Yəni bunlar bu dünyasını yox, o dünyasını düşünən nə millət? Onlar üçün heç bir millət anlayışı falan da yoxdur. Ona görə də xanım, hər halda çox sağ ol, zəng elədiniz və bu sualın cavabı da eyni zamanda çox-çox çətindir. Gələcəkdə biz hələlik çoxlu söhbətimiz olacaq təbii ki bu istiqamətdə. Ümid edirik ki, yəni seyircimiz olaraq bu verilişləri izləyəcəksiniz. Mən zamanımız məhduddur. 2 dəqiqə zamanımız var cəmi. Çünki birazdan xəbər efirdə olacaq. Xəbərdən sonra bu dəqiqə bəli. O zaman vaxt bitibsə tamam. Mən sizinlə sağollaşıram. Xəbər efirdə olacaq. Xəbərdən sonra əziz həmvətənlər futbol, yəni o adamlar ki stadyuma getmişdi, bir söz vermişik. Onlar üçün təkrar futbolu yayınlayaq və Damaşla bayaqlarda haqqında söhbət eləyirdim ki traktor oyununu sizə təkrarını biz təqdim edirik. Amma çox təəssüflə ki istədiyimiz nəticə olmadı, amma futboldur. Futbolun qaydası budur, qanunu budur. Ona görə bu top girdədi. Buna görə deyirlər ki bəzən olur, amma olmamalıydı. Yəni bu açıq çobud səhvlərdir ki traktor tərəfindən oldu ki ümid edirik ki gələcəkdə bu tezliklə yəni bu məsələ həll olsun. Sabahları biz sizinlə yenə efirdə olacağıq. Sabahları əsasən Güney Azərbaycan Milli Azadlıq Hərəkatı haqqında söhbətimiz olacaq. Azərbaycan Milli Hərəkatının dünəni, bugünü və gələcəyi haqqında və eləcə də Sayın Zaur bəy bayramlı ilə bizim söhbətimiz olacaq. Sabaha qədər hamınızı Allah tapşırıram, sağ salamat qalın və bir daha təşəkkür edirəm ki, telefon etdiniz. E-mailləri mən kontrol edə bilmədim. Amma sonda xahişim bundan ibarətdir ki, mütləq frekanslar üzərində işləyin, mən verilişin əvvəlində dedim, çalışın, yayın və tezliklə, yəni ayın birində Pəncişənbə günü Cunas TV-nin verilişi Hatburtdan yayınlanacaq. Yetulsatda da qalır, Telestar 12-də də qalır və Hatburtdan da yayın yapacaq. Təşəkkür edirəm, sağ olun. Fevralın 10-da bağlanan Türkmençe müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycanı gedən yol bizdən, Günaz TV-dən başlayır. Salam, hər vaxtınız xeyr olsun, səhəli soydaşlarımız. Günaz televizyonu efirində günün səs xəbərləri xidməti ilə qarşınızdayıb. Dünyada və günəydə nələr yaşanır, ən son olaylar nələrdən ibarətdir? Xəbər başlıqlarından sonra ətraflı biləcəyik. Birləşmiş Millətlər Təşkilatı Urmu Gölünün qurtarılması üçün İrana 135 milyon dolar ayırsa da, İran rejimi hələ də Urmu Gölünü qurutmaqdadır. Bonyan Dizildən sonra Təbrizin Bolbring Sazi və Şimali Qərb Sənaye şirkəti dişini dayandırıb. Kanadada təhsis olunan Azərbaycan Zəlzələ Qurbanlarına Yardım Komitəsi Qaradağ Zəlzələ Bölgəsi üçün yardım toplayıb. İndi isə daha ətraflı. Birləşmiş Millətlər Təşkilatı Urmu Gölünün qurtarılması üçün İrana 135 milyon dollar ayırsa da, İran rejimi hələ də Urmu Gölünə diqqət ayırmır. İran Ətraf Mühit İdarəsinin rəisi mühəndis Məhəmməd Cavad Məhəmmədzadə bu barədə belə deyib. Birləşmiş Millətlər Təşkilatı İranda ətraf mühit problemləri, o cümlədən Urmu Gölünün qurtarılması üçün 135 milyon dollar ayırıb. Lakin bu yardım müsbət addım olsa da kifayət deyil. Məhəmmədzadə